Ölkəmizi tanıyaq maarifləndirici tur aksiyası iştirakçılarının Naxçıvan səfəri davam edir. Dünən axşam qonaqlara Naxçıvan Dövlət Filarmoniyasının kamera orkestri tərəfindən konsert proqramı təqdim edilib. İfalar alqışlarla qarşılanıb. Bugün isə tur aksiya iştirakçıları Şahbud rayonuna gəliblər. Şagirdlər əvvəlcə Şahbud rayon tarixdiyaşnaslıq muzeyi ilə tanış olublar. Burada onlara məlumat verilib ki, muzey 1982-ci ildə 2000 eksponatla fəaliyyətə başlayıb. 2002-ci ildən muzey yeni binada yerləşir. Hazırda burada 4000-dən artıq eksponat saxlanılır. Muzeyin ən qədim eksponatı 1986-cı ildə rayonun Kolanı kəndi ərazisində aparılan arxeoloji qazıntılar zamanı küp qəbirlərdən aşkar edilən tunc alətlər, bəzək əşyaları və şaxsi qab nümunələridir. Mən Əliyev Nürəli Ələmdaroğlu, bura Xızı rayonundan gəlmişəm. Mən özümü çox xoşbəxt sayıram ki, bugün ümumili liderimiz Heydər Əliyevin doğulduğu qədim və tarixi Naxçıvan şəhərinə gəlmişəm. Biz bugün Şahbuz rayon Diyarşınaslıq və Tarix Müzeyindəyik. Mən burada çox xoş təəssüratlarla razı qaldım. Buranın insanları çox qonaqpərvər, həmçinin o cümlədən vətənsevər insanlardır. Şagirdlər sonra Şahbuz şəhər 2 nömrəli tam orta məktəbinə gəliblər. Burada şagirdlərin diqqətinə çatdırılıb ki, məktəb 216 şagird yerlikdir. Burada 98 şagird təhsil alır. Onların təlim tərbiyəsi ilə 32 müəllim məşğul olur. Məktəb 2014-cü il dekabrın 17-sində Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin sərəncamı ilə 2013-2014-cü tədris ilində keçirilmiş müsabiqədə ən yaxşı ümumi təhsil məktəbi adına layiq görülüb. 2014-cü ilin payızında müasir standartlara cavab verən arxitekturası ilə diqqəti cəlb edən 3 mərtəbəli yeni tədris binası şagirdlərin ixtiyarına verilib. Şagirdlər təhsil ocağında 3-ü elektron lövhə ilə təmin olunmuş 12 sinif otağına, kimya, biologiya və fizika laboratoriyalarına, hərbi kabinəyə, kompüter, şahmat otaqlarına maraqla baxıblar. Kompüter otağında hər biri internetə qoşulmuş 19 kompüter dəsti var. Mən Məhəmməd Əliyev Arzu, ölkəmiz Saniyax devizi altında Naxçıvan təşkil olmuşdurun Oğuzdan qatılan nümayəndəsiyəm. Ölkəmizə və dünyaya dahilər bəxş etmiş Naxçıvan torpağını yan şəkildə görmək bizim üçün çox xoş oldu. Bugün biz Şahbuz rayonu Tarix Diyarşünaslıq Muzeyi ilə tanış olduq. Hazırda 2 nömrəli məktəbin qarşısındayıq. Məktəbin ümumi vəziyyəti bizdə xoş təsirət yaratdı. Bu şəraiti yaratdığına görə ölkə prezidentinə təşəkkür edirik. Mən Yusufov Rəşadət, bu tura Oğuz rayonundan qatılmışam. İlk növbədə ümumili liderimiz Heydər Əliyevin doğulub boya başa çatdığı Naxçıvan torpağında olmaqdan böyük qürur hissi duyuram. Bizim Naxçıvan səfərimiz çox maraqlı davam edir. Yeni-yeni ərazilər tanıyırıq. Və bu layihədə əmək keçən bütün insanlara təşəkkürümü bildirirəm. Qəmərli İsmail, Yardımlı rayonundan gəlmişəm. Ölkəmizi tanıyaq layihəsi nəticəsində Naxçıvanı gəzirik. Naxçıvanın görməli yerlərini, tarixi abidələrini, görkəmli sənətkarlarının ev muzeylərini, şəxsi evlərini görürük. Burada biz indi Şahbuz rayonunun 2 nömrəli məktəbindəyik. Məktəbin ümumi görüş keçirdik. Çox xoşumuza gəldi. Çox müasir, görkəmli, müasir komfortlara uyğun yerlərdir. Ölkəmizi tanıyaq maarifləndirici tur aksiyasının iştirakçıları martın 19-unda Şahbuz rayonundakı Batabat Astrofizika rəsədxanasında da olublar. Şagirdlər rəsədxanada səma cisimlərinin dinamikası və fizikasının öyrənilməsi istiqamətində aparılan araşdırmalar barədə məlumatlara maraqla qulaq asıblar. Rəsədxana ilə tanış olan məktəblilərə bildirilib ki, dəniz səviyyəsindən 2050 metr yüksəklikdə yerləşən rəsədxana binasının günbəzində SEIS 600 tipli teleskop quraşdırılıb. Muxtar Respublika ərazisinin astronomik şəraiti normal, səması təmiz və şəffaf olduğundan bu stansiyada günəşdən başqa bütün göy cisimlərinin, planetləri, kometaları, asteroidləri, ulduzları və yaxın qalaktikalara müşahidə və tədqiq etmək mümkündür. Şahbuz Dövlət Təbiət Qoruğu ilə tanışlıq isə buradakı muzeydən başlayıb. Muzeydə qoruq ərazisindəki flora və faunaya aid eksponatlar nümayiş etdirilir. Qoruqda 2899 bitki növü yayılıb. Məktəblilər Batabat yaylağının füsunkar gözəlliyini hədsiz maraqla seyr ediblər. Mən Yusifova Nərgiz, Zaqatala rayonundan gəlmişəm. Ölkəmizin prezidenti cənab İlham Əliyevin təşəbbüsü ilə reallaşan bu layihə, ölkəmizi tanıyaq layihəsi, gənclərin dünya görüşünün artırılması, vətənpərvərlik ruhunda böyüməsində böyük rol oynayır. Bunun üçün prezidentimiz cənab İlham Əliyevə öz təşəkkürümüzü və minnətdarlığımızı bildiririk. Mən Bağrova Nərmin, Qəbələ şəhərindən gəlmişəm. Ölkəmiz tanıyaq layihəsində iştirak edirik. Bu layihə hamımız üçün çox maraqlıdır və Naxçıvanı əyani şəkildə görürük. Şahid oluruq və gəzintimiz 3 gün boyu davam edir. Çox zövqlü və maraqlı keçir.
Daha sonra tur aksiya iştirakçıları Abulaq istirahət mərkəzində olublar. Bildirilib ki, ölkəmizdə kənd turizminin tətbiqi sahəsində həyata keçirilən ilkin tədbirlərin nəticəsi kimi diqqəti cəlb edən Dağ istirahət mərkəzi 2013-cü ildə istifadəyə verilib. 3,5 hektar ərazisi olan mərkəz 3 yaşayış korpusundan və 1 yeməkxana binasından ibarətdir. Mən Müsebov Nizad, Toz rayonunda yaşayıram. Bura Azərbaycanın çox gözəl güşəsidir. Biz bugün Şah buzda olduq. Mən buranı çox bəyəndim. Rəsədxanada olduq. Süleymanova Xatirə Qax rayonundan gəlmişik. Artıq neçə gündür Naxçıvan torpağı öz möcüzələri ilə bizi sevindirir. Bugün də biz yenidən Şahbuz rayonunu gəzdik. İndi də təbiətin gözəl qoynundayıq. İnanıram ki, şagirdlərimiz, məktəblərimiz bu gəzintidən də çox şey götürdülər. Demək olar ki, ölkəmizi tanıyaq layihəsi artıq öz sözünü dedi və biz inanırıq ki, qarşıda yenə bizi maraqlı səyahətlər gözləyir. Məhlukə Niyazova, Yardımlı rayonundan gəlmişik, şagirdlərimizi gətirmişik. Hal-hazırda ölkəmizi tanıyaq layihəsi davam eləyir. Naxçıvan şəhərini gəzirik, Naxçıvanın digər şəhərlərini, Şahbuzu, Ordubadı gəzmişik. Çox gözəl yerlərlə tanış olmuşuq, məktəblərlə tanış olmuşuq, tarix diyarşünaslıq muzeyləri ilə, görkəmli şəxsiyyətlərimizin ev muzeyləri ilə tanış olmuşuq və bu layihəni çox alqışlayırıq bir müəllim olaraq şagirdlərimizin dünya görüşündə bütün gördükləri əyani şəkildə bu deməli gəzməli yerləri gördüklərindən çox uşaqlar sevinirlər, çox sevinclidirlər. Onların sevinclərini heç nə ilə indi əvəz eləmək olmaz. Biz çox istərdik ki, belə layihələr davam eləsin və şagirdlərimiz bütün Azərbaycanı qarış-qarış gəlsinlər və o kitablardan oxuduqları yerləri öz gözləri ilə əyani görsünlər. Biz minnətdarıq, prezidentimizə minnətdarıq ki, belə şərait yaradıb uşaqlarımız üçün. Şagirdlər Naxçıvan Qala Tarix Memarlıq Muzey kompleksində olarkən abidənin tarixi barədə ətraflı məlumat alıblar. Naxçıvan Dövlət Tarix Muzeyində olan qonaqlara muzeyin ekspozisiyası barədə ətraflı məlumat verilib. Naxçıvanın qədim tarixinə əks etdirən eksponatlar şagirdlərdə böyük maraq doğurub. Novruz Məmmədov, Lalə Hüseynova, Azər Həsənov, xəbərlər.